Respublika üzrə yaş barama tədarükü də davam edir. Bugünə qədər Azəripək məhdud məsuliyyətli cəmiyyətinə 451 ton 620 kilogram yaş barama təhvil verilib. Barama tədarükünə görə Zərdab, Füzuli, Zaqatala, Balakən, Ağcabədi, Bərdə, Şəki, Kürdəmir, Qax və Ağdam rayonları öndədir. Bugünə dək ən çox barama Zərdabda tədarük edilib 58 ton 880 kilogram. Füzulidə 49 ton 720 kilogram, Zaqatalada 44 ton 110 kilogram, Balakəndə 42 ton 160 kilogram. Yaş barama tədarük olunub. Bu il ölkə üzrə 800 ton barama istehsalı proqnozlaşdırılır.